Son vaxtlar Qəbələ və Qarabağın Avropada uğurlu çıxışı ölkədə futbolun inkişafına təkan verdiyi heç kimə sir deyil. Amma bəzi klubların dağılması və maliyyə problemləri yaşaması isə futbol ictimaiyyətini narahat edən faktlardandır. Kanal 13 olaraq məsələnin aktuallığını nəzərə alaraq bu mövzu ətrafında araşdırma apardıq. Kanalımıza özəl müsahibə verən Zirə klubunun futbolçusu İbekoyi Viktor məsələ haqqında bunları danışdı. Əvvəllər Azərbaycanda futbolçular yüksək maaş alırdı, amma son zamanlar bütün dünyada olduğu kimi burada da maddi gerilmə var. Bu baxımdan bütün klublar güclü futbolçu ala bilmir. Hazırda Zirədə oynayıram, hər şey məni qane edir. Ola bilər gələcəkdə daha güclü çempionatlarda təklif gələr və bütün şərtlər məni qane edərsə Azərbaycanı tərk edə bilərəm. Klublarımızın maddi vəziyyətinin pis olması isə ölkəmizə gələn futbolçuların səviyyəsinə də təsir edəcəyi sir deyil. Bu barədə Kanal 13-ə danışan FIFA meneceri Hamid Dağıstani durumu belə şərh edib. Son zamanlarda Azərbaycan klubuna, Azərbaycana klubları Xəzər, Lənkəran, Bakı, Inter, Azal dağıldılar, yəni maliyyə problemindən də görə. Ona görə də o vaxtlar futbolçu 100 minə, 200 minə gətirə bilirdi. İndi elə də güclü futbolçu gəlmir, ancaq 40 minə, 30 minə, 50 minə belə futbolçular gətirmək. Bir neçə ildir ki, Qarabağ Qəbələr yaxşı nəticə Avropa Liqasında qazanırlar. Amma belə baxanda ki, başqa klublara maliyyə vəziyyətində zəifdirlər. Hər il bir dənə klub belə pis vəziyyətə düşsək, yəni ki, çempionatdan çıxsa, Azərbaycan futbolu belə zəif olar. Çox çempionat maraqlı getməz ona görə. Bu illəri üçün Qarabağ Qəbələ yaxşı nəticə qazandı Avropa Liqasında. Ona görə də futbolçular mənə müraciət edirlər ki, Azərbaycan Liqasında biz oynamaq istəyirik. Çünki Azərbaycan futbolunu tanıyıblar Qarabağ Qəbələnin nəticəsinə görə. Ona görə də deyirlər ki, biz Azərbaycan klublarında istəyirik, oynamaq istəyirik.